50 nəfərə qədər tədbirlərdə, yəni toy, nişan, ad günü və digər mərasimlərdə tibbi maska tələbi mütləqdir. Çünki COVID pasportu və immunitetə yol sertifikatı tələb olunmadığına görə mütləq qayda tibbi maskadan istifadə edilməlidir. Çünki burada yəni o həmin məkanda yoluxma riski və sağlamlığında problem olan, yəni COVID daşıyıcısı olan şəxslər ola bilər. Ehtimal. Bəli, bütün bu ehtimallar nəzərə alınaraq, eləcə də Ümumdünya Səhiyyə Təşkilatı, digər ölkələrin təcrübəsi nəzərə alınaraq bu qərar verilib ki, vətəndaşlarımız maksimum bu təhlükədən qorunması məsələsidir və hər birimizdən asılı olan indiki məqamda bu pandemiya şəraitində mütləq qaydada tələb olunan qaydalara ciddi əməl edilməlidir. Hər birimizdən asılıdır bu. Qaldı ki, 50 nəfərdən 150 nəfərə qədər olan tədbirlərdə burada maska tələbi yoxdur. Çünki daxilə olan həmin məkana şəxs mütləq qaydada nəzarətdən yoxlamadan keçir. COVID pasportu yoxlanır. Hocam, gəlin konkret bir epizodları təsəvvürümüzə gətirək də. Bu konkret nümunələrdə məncə bu aydın ola biləcək. Bax ki, 50 nəfərə qədər bir məclisdirsə, mən yemək yeyirəm, maskanı çıxartmışam, amma dururam ayağa, harası getməliyəmsə və yaxud rəqs etmək istəyirəmsə, mən maska taxmalıyam da. Xeyr, taxmalı deyilsiniz və bütün bunlar hamısı əvvəlki aylarda ildə olan normalardır ki, 50 nəfərlik kvotaya daxildir bu.